Güneş yerden ne sefer büyüktür? 109 ha? Bel. Yerden güneşe kadar olan mesafe? Sakit. Yerden güneşe... 50 milyon kilometre. Bəli, 150 milyon kilometre. Şagirdler iki sıra düzülür, müəllim de onlara keçilən derslerden suallar verir. Cevabı daha tez tapan yeniden arxa sıraya. Digər şagird isə partaya, öz yerine keçir. Yarış sonunda bir qalib qalana da devam edir. Planda. Ne bəli? Planda. Ne bəli? Heyecandan patladı. Ana bilir. Qonşu horizontallar arasındaki hündürlük fərqi... Hər bir şagirdin fərdi yarışdığı bu sual-cavab oyununda qalib ya xüsusi hədiyə ya da ən azı alqışlarla mükafatlandırılır. Qruplar şəklində də aparıla bilən bu yeni metod hansısa Avropa ölkələrində deyil. Zaqatala rayonunun mərkəzdən 18-20 kilometr aralıda yerləşən 3-cü Talakənd tam orta məktəbində tətbiq edilir. 2 ay öncə məktəbə coğrafiya müəllimi təyin edilən Ehtiram Safquliyev çalışmağa başladığı ilk gündən dərsləri qeyri-adi üsulla tədris etməyə başlayıb. Bununla da şagirdlərin rəğbətini qazanıb. Təbii ki, yeni metod əyləncəli olduğuna görə, nisbətən oyun formasında olduğuna görə şagirdlər də öyrənməyə can atırlar. Onların bilik səviyyəsini bu metodlar yəni, daha da yüksəltməyə kömək eləyir. Mən hiss edirəm ki, onlarda daha da öyrənməyə daha da həvəs çoxalır və daha da yaxşı öyrənirlər. Mərkəzə yaxın ərazilərdə çalışmaq istəyən əksər gənc həmkarlarından fərqli olaraq Ehtiram müəllim hələ tələbəli illərindən ucqar ərazidə çalışmaq arzusunda olub. Uzaq bir kənd yerində öz bacarığımı, biliyimi orada tətbiq etmək istəyirdim və bu səbəbdən də kənd məktəbini seçməyə qərar aldım. Fikirləşdim ki, yəni bu yeni üsullar tətbiq etməklə şagirdləri daha da dərsə həvəsləndirmək olar, daha da bu mümkün olduğunu fikirləşirdim və bu da uğurlu alındı həqiqətən də. Yeni tətbiq etdiyim metod şagirdlərin xoşuna gəldi. Bu yeni və maraqlı metod şagirdləri dərslərini daha həvəslə öyrənməyə sövq etməklə yanaşı, onlarda hər bir mövzuya yaradıcı yanaşmaq istəyini də artırır. Xəritədə meridian və paralelləri kəsişərək mələ gətirir şəkə. Dərəcə doğru. Bəli, dərəcə doğru. Süleyman Məlim gəlmiş. İnşallah onu şey Həvəslə çalışırıq. Hamı çalışır ki, qalib olsun. Qalib olanda çox sevinirik biz. Şagirdlər özləri də artıq gələcək dərslərini daha maraqlı qurmaq üçün yeni üsullar axtarışındadır. Fikirləşirəm ki, iki nəfər qarşı çıxaraq müəllim ona sual versin. Burada düzgün cavab verən başqa bir uşaq seçibənə o uşağa sual versin. Şagirdlərinin yeni metodlara müsbət reaksiyası müəllimi daha da həvəsləndirib. Ehtiram müəllim gələcəkdə dərslərini daha maraqlı və fərqli təşkil etmək üçün yeni üsullar üzərində işləyir. Gülgəz Mustafayeva, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, Zaqatala.